Müdafiə Nazirliyi Laçın rayonunun Bozlu kəndindən video görüntülər yayımlayıb. Yaşayış məntəqəmiz Səkəri çayının qolu olan Minkənd çayının sol sahilində Qarabağ yaylasında yerləşir. Keçmiş adı Bozlu Ağca kənd olub, 18-ci əsrdə Dərələyəz mahalından gəlib orada məskunlaşmış Bozlu tayfasının adındandır. 1992-ci ildə Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal edilən kənd üç tərəfli bəyanata əsasən 1 dekabr 2020-ci ildə əzəli sahiblərinə geri qaytarılıb.